Firəngiz Əliağa qızı Əlizadə, bəstəkar, Azərbaycanın xalq artisti, professor. Azərbaycan Respublikası Prezidentinin sərəncamları ilə şöhrət və şərəf ordenlərinə, UNESCO-nun sülh artisti ordeninə layiq görülüb. Azərbaycan Dövlət Konservatoriyasında bəstəkarlıq və fortepiano ixtisası üzrə təhsil alıb. Azərbaycan Bəstəkarlar İttifaqının 8-ci, 9-cu və 10-cu qurultaylarında sədr vəzifəsində seçilib. Müxtəlif janrlarda bir sıra musiqi əsərlərinin müəllifidir. Əsərləri dünyanın nüfuzlu zallarında səslənib. 2015-ci ildə Firəngiz Əlizadənin əsərlərinin də daxil olduğu Amerikalı ulduz skripkaçı Hillary Hahn'ın Deutsche Grammophon albumu Grammy mükafatına layiq görülüb. Azərbaycanlı bəstəkarın əsərlərinin çoxluq təşkil etdiyi albom ilin ən yaxşı kamera musiqisi nominasiyasının qalibi seçilib. 2019-cu ildə dünyanın nüfuzlu təşkilatlarından biri olan Aga Khan Foundation tərəfindən Aga Khan Music Award 2019 Beynəlxalq Musiqi Mükafatına layiq görülüb. Fərqli bir məktəbdən gəlmişdiniz, amma bunların tələbləri də... Bəstəkarlar da hər şeyi bacarmalıdır. Bacarmalıdır. Yəni, adaptasiya ola bilir. Sən mütəxəssisənsə bu işin, biz öncə bir söhbət apardıq, dediniz ki, orkestr. Bəli. Onları oxumaq lazımdır. Bizim aldığımız Sovet İttifaqında o musiqi təhsili, hamı bilirdi bunu, hamı hər yerdə, qəzetlərdə də nömrə bir bütün dünyada musiqi sistemi, təhsil sistemi nömrə bir idi bütün dünyada. Yəni, Amerika, hamısı gəlirlər, bilirsiniz də, Moskva konservatoriya. Qara Qarayevın sınıfına girmək üçün insanlar bir yerə 7 nəfər nəmzərliyini verirdilər. Belə idi, biz onda oxumuşuq. Biz onda o təhsili almışıq və mənim üçün melodiyadan istifadə etmək, bunu orkestr üçün, yox, simfonik orkestr, tamam, simfonik orkestr, yox, bunu kamera açıq, buyurun. Hətta biz Aspendosa açdıq, 3 Ocaqda açdıq, hamıya mən zəng elədim, hamını dəvət etdim, Polad Bülbüloğlunu da, Fərxəd Bədəli, onlar gəlmə, Tofiq Qulyev durdu, o boyda kişi, dahi insan gəldi açılışa. Onu əllərində aparırdılar. Onun mahnılarını çox sevirdilər onun ərzində. Mən onları yəni, təbliğ edirdim, ora notlarını aparmışdım və Tofiq Qulyev gəldi açılışa. Və onun da çəkilişləri də var, kitabı da var, bizim şəkillərimiz də var. Və Tofiq Qulyev gələndən sonra Azərbaycanın televiziya kanalında bu haqda çox belə ətraflı danışdı ki, mən deyir, belə çox təəccübləndim ki, belə qısa vaxtda Firəngiz Əlizadə necə bu baleti yazdı, necə bunu örgəndilər, bunu belə səhnəyə çıxartdılar. Ən gözəl, ondan görür ki, fikir sağlar, elə belə deməmişdi bu sözü. Yəni, nəzarət edirdi, kömək edirdi. Yəni, Mədəniyyət Naziri, belə deyək də, çaba göstərdi ki, bu olsun. Və biz vaxtında açdıq, 3 Ocaqda. 3 yanvarda. Həyatınızın müəyyən bir hissəsi Almaniya ilə bağlı olub. Bəli. Və bu gün də orayla bağlısınız təbii. Amma bax, bu bağlılıq nədən yarandı? Yəni, təbii ki, indi cavabın müəyyən bir hissəsini bilirəm. Çünki yəqin ki, dəvət olub. Çünki dediniz ki, dəvətsiz heç yerə getmirəm. Akademiyada. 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 Bəli. Amma bu 90-cı illərdə oldu bu dəvət, düzdürmü? Bəli. Onlar da qulaq asmışdılar. 99-cu ildə. 99-cu ildə. Mən ora 88-ci ildən, hər il demək olar, mənim konsertlərim orada olurdu. 88-ci ildən. Ondan öncə də mənim əsərlərim ifa olunurdu. Yəni, mən getməmişəm, amma əsərlərim orada ifa. Mən gəlmişəm Almaniyaya, görürəm ki, mənim xəbərim olmadan, mənim not, Habil Sayağı, sonra deməli, In Search of Lost Time, notları nəşr olunub və mağazalarda satılır. Satılır. 35 marka, hətta yadımdadır, mən baxdım. Sizə oradan qanarar gəlirdi, geri gəlmiş. Xeyr, mən xəbərim olmadığım, xəbərim olmayıb. Onlar da mən onların, necə deyirlər, o şeydə, siyahısında yox idim. Amma gələndə bunu görəndə və mən nəşriyyata getdim, Sikorski nəşriyyata, ya, bu necə şeydir? Deyir, biz sizi dəvət edirik, buyurun. Bu GEMA var da, bilirsiniz. Bəli. GEMA-ya daxil olun. Mən sənədləri doldurdum, alman dilində hər şeyi yazdım
və təhvil verdim. Və mən onda deməli qayıtdım Türkiyəyə və ora mənə gəldi sənəd ki, siz artıq GEMA-nın üzvüsünüz. GEMA-ya girmək çox çətin məsələdir. Ora hər insanı soruşun. Neçə heç kim yoxdur mən. Tək indi orada deyir Xədicə Zeynova bilmirəm, onu deyə bilmərəm. Amma uzun illər təkcə mən idim GEMA-da nə üçün? 3 il sənin əsərlərin Qərbdə 100 dəfədən çox ifa olunmalıdır. 3 il ərzində. Bu rekorddur əslində. Bəli. Və bu olanda artıq onlar bu insanı, ona görə mən yazan kimi səhərçi günü məni ora qəbul oldu. Tez çoxdan, qəbul olundu. Bəli, bəli. Səhərçi günü demək olar ki, artıq qəbul olundu. Orada sənədlər, bilirsiniz də almanlar sənədlərlə işləmək çox sevindilər. Və sonra mənə Türkiyəyə göndərdilər. Və həmişə bu məsələ durmuşdu ki, bilirsiniz, biraz məni ləngidən nə oldu ki, ona Həsən, oğlum bu Amerikan kollecinə gedirdi və mən istəyirdim ki, onu bitirsin. Bitirsin, yəni yarımçıq qalıb ona görə ki, bütün Amerika, bəli, bəli, Amerika, Tarsusda. Biz yaşayırdıq, deməli, Mersin'də, o hər gün 40 dəqiqə avtobusla gedirdi o Amerikan kollecinə Tarsusda. Hamısı müəllimlər Amerikalı idilər, yəni əsl belə ingilis dilində bütün, amma iki dərsi orada Türkiyənin tarixi və ilahiyyat dərsləri türk dilində təbii ki keçirdilər. Çox gözəl, yəni çox yüksək səviyyə. Və deməli bu bitirdi kolleji və sonra çoxdan Almaniyada məni dəvət edirdilər. Konsertlərim həddindən artıq çox idi. 3-4 dəfə mən özüm gedirdim, amma ondan başqa insanlar deməli musiqiçilər ifa edirdi. Kompakt disklərim çıxırdı. O kompakt disklər hamısı ortada var, satılırdı. Çox böyük qonorarlar var idi. Və nəhayət dedilər ki, haçam siz gəlirəm 99-da mənim oğlum kolleji bitirir, mən gələ bilərəm. Ofisiyalını gəldi. Neçə il yaşadınız orada? 8 il. 8 il. 2007-də gəldiniz və İttifaqın sədri seçildiniz. Firəngiz xan, yəni bəstəkar və yaradıcı adam həm də o mənada ki, dünyanı gəzmiş, əsərləri dünyada populyar olan bir yaradıcı insan ittifaqa rəhbərlik etməyə başlayır. Problemlər yalanmadı ki, çətinliklər yaranmadı ki ilk dövrlərdə. Şəxsən mənim üçün problemləri ona görə ki, mən 79-cu ildə bəli, katibim idi. Hətta Sovet İttifaqında ən gənc Bəstəkarlar İttifaqının katibi idim. Onda Qara Qarayev məni təqdim etdi. Dedi ki, çox yüksək səviyyəli, həm musiqişünas olaraq, həm bəstəkar olaraq. Hətta bəzi orada tərəddüdlər var idi, amma Qara Qarayev dedi ki, nə üçün nə görə ki, mən açıq sürətdə çıxdım, çıxır. Mənə heç kim deməmişdi çıxış ilə. Mən qurultayda durdum, öz düşüncələrimlə paylaşdım. Və nə var idi, hamısını yəni, açıq sürətdə danışdım. Və Qara Qarayevin çox xoşuna ona görə ki, hamı yazılmışdı öncə və bütün mövzular bölüşdürülmüşdü. Və birdən mən əlimi qaldırıram, deyirəm, mən də gənc bəstəkar olaraq çıxış etmək istəyirəm. Hətta yəni, insanlar belə yəni, təəccübləndilər. Mən də çıxdım, çox gözəl çıxış etdim. Və artıq belə kitabça çıxıb Həcər Babayeva yazıb, Firəngiz Əlizadə ulduz tələbələrdən idi. Yəni, hələ məktəbdə oxuyaraq, məktəbdə oxuyaraq. Nə üçün? Ona görə ki, mən həmkarlarımın əsərlərini ifa edirdim. Hamısını. Yəni, Azər Dadaşov olsun, Rüstəm Rüstəmzadə, Aqasiyev olsun, hamısının əsərlərini ifa edirdim. İlk ifasını mən konsertlərdə. Mən bütün dünya bəstəkarlarının əsərlərini Bakıya gətirirdim. Yəni, hər şey pulsuz. Pulsuz, təmənnasız. Hər şey belə açıq ürəklə, hamıya kömək eləmək, hamının əsərlərini təbliğ etmək. Leningrada getmişik, mən bütün konsertdə oturmuşam, başdan sona qədər ifa etmişəm. Özümün əsərini, deməli, kvartet ifa etməlidir. Onlar gəlməmişdilər, birisi xəstələnmişdi, gəlməmişdi. Hətta orada professor çıxdı, dedi, bu necə şeydir? Что за альтруизм? Dedi. Heç mən onda başa düşmədim. Deyir, что за альтруизм? Qatana çıxılır, deyir, настыни. Deməli, hamının əsəri, onun əsəri amma səslənmədi. Yəni, biz belə idi. O, yəni, düşüncəmiz
və dünya görüşümüz elə idi. Bəs Firəngiz xan, bu ittifaqın sədri olmaq sizin yaradıcılığınıza mane olmadı ki? Oldu, təbii, oldu. Yəni, tutaq ki, itirdikləriniz də oldu yəqin ki. Təbii, təbii, təbii. Amma... Yəni, vaxt baxımından təbii ki, oldu. Hətta mən bəzi əsərlərimin premyeralarına da gedə bilmədim. Yəni, bu olan üstü bir şey. Neynim, yəni, mümkün deyil hamısını bir araya. Belə şeylər də olub. Amma yaxşıdır ki, Zoom var. Yaxşıdır ki, məşqləri Zoom-la aparırdıq. Yəni, məşqləri müzakirə etmək üçün uzun-uzun WhatsApp-la danışırdıq. Yəni, çıxırdıq bu problemini. Təbii ki, bəzi, mən daha çox əsər yazardım, daha çox gedərdim Amerika. Məsələn, Amerikaya getmək çox çətindir, yəni onun vizası zədir. Mənə heç kim heç vaxt kömək eləmir. Mənə soruşurlar, bəs siz də viza alırsınız, dələ, təbii mən də viza. Bəs sizin üçün etdirəm, xeyr. Heç vaxt, heç kimə mən yəni, necə deyirlər, ondan istəməmişəm ki, yaxşı, mənə bir pasport verin, mən günlər buradayım, sabah orada evdən. Heç vaxt. Bəs yaradıcılığınıza da kömək eləyən olmayıbdır. Xeyr. Yəni, maliyyə baxımından ki, tutaq ki, müəyyən bir məbləğ, bir investisiya deyək də, Firəngiz Əlizadənin yaradıcılığına investisiya. Heç vaxt. Durusun Azərbaycanda bir insan, tək Azərbaycanın öyrə bütün dünyada. Bir insan dursun, desin ki, mən Firəngiz Əlizadəyə 10 manat vermişəm. Aha. Mən də ona baxım. Siz Amerikanı qeyd etdiniz. Mən tez-tez Amerikaya gedirəm və elə bu ilin aprel ayında təsadüfən Walt Disney Hall-un qarşısından keçirdim Los Angeles-da və o möhtəşəm bir yerdə. Və Azərbaycanın yeganə bəstəkarısınız ki, əsəriniz orada ifa olunubdur. Maraqlıdır, yəni özünüz iştirak etmədiniz orada. Oldu, necə olub, fortepianoda mən. Olmuşdu misal, bax, maraqlıdır, yəni əsərinizin artıq gedib Hollywooda çıxması. Hollywoodda çox da mənim əsərlərim, yəni bu... Yəni bu ilk deyildi. Xeyr. Kronos Quartet, orada David Harrington, hətta belə komik bir effekt var idi. Mən Amerikaya gedirdim, 88-ci ildə ilk dəfə Amerikaya getdim və Amerikan, deməli, Moskvada masanın üstündə Amerika jurnalları və heç bizdə o jurnallar da və onun cildində Kronos kvartetin şəkli var idi. Və mən ilk dəfə gördüm ki, klassik kvartet belə geyimlərdə, belə də, belə punk kimi də qeyri-adi, yəni frak geyməmişdilər onlar belə qeyri-adi. Və mən o jurnalı xahiş edirdim ki, siz mənə bu jurnalı deyirin, bacalı götürün, buyurun, buyurun. Və mən o jurnalı Bakıya gətirib hamıya göstərirdim ki, baxın, klassik, Simli kvartetin deməli, yanaşması nə qədər orijinaldır, necə onlar konsertləri keçir, işıq effektləri, yəni səhnədə hərəkətlər. Nə üçün bizdə bu yoxdur? Mən bunun təbliğini edirdim. Və bir də mən telefonum zəngləyir, mən də trubkanı götürürəm və deyir, Firəngiz, I am so happy to listen your voice. Mən də başa düşmürəm. Həl bilirəm ki, kimsə, mən o qədər bu jurnalı göstərmişəm, yəni kimsə belə də zarafat edir, zəngilib. Deyirəm ki, kimdir bu? Götürdüm, qoydum trubkanı. Görürəm, gənə də zəngilir. Akasiyyətə David Harrington zəngilir Los Angeles'da. Deməli, biz 88-ci ildə olanda Arnold Schoenberg İnstitutunda mənim əsərlərim ifa olunub, onların yazısı qalıb və onlar orada olanda David Harrington bu əsərlərə qulaq atır və yəni, yüzlərcə əsərlərin arasında bunu seçib ki, biz bu bəstəkara deməli, yeni əsər sifariş etməliyik. Bəs siz tanımırdılar da? Xeyr, xeyr. Yəni, 88-ci ildə artıq tanıyırdın ona görə ki, Arnold Schoenberg İnstitutu orada hər insan konsert verə bilməz. Hətta orada Schoenberg'in özünün qızı gəlmişdi mənim konsertimə, Nuriyə. Nono Schoenberg. Və o dedi, mən bilirəm ki, Sovet İttifaqında mənim atamın sistemi yəni yasaqdır, olmaz ondan istifadə edir. İcazə yox idi. Dodika Fosya. Amma Firəngiz Əlizadə, Azərbaycandan bir də Firəngiz Əlizadə gəlir. Los Angeles Times, o qəzet məndə var. Orada çıxıbdır. Bəli. Birdən Azərbaycandan bir qadın gəlir, Firəngiz Əlizadə, və deyir,
öz əsərində dodekafon sistemdə və mənim atamın əsərlərini çox yüksək səviyyədə ifa edir. Sizin intizar operanız artıq onun missiyası tamamlanıb. Aydın məsələdir. Amma o missiya yadımdadır ki, 2009-cu ildə ilk dəfə Heydər... Mən bitirdim 2007-də hətta. Amma 9-da biz baxdıq ona. Bəli, 2007-də təəssüflər olsun ki, Manastropovic rəhmətə getdi. O dirijorluq etməli idi. Və 2007-ci ilin dekabrında onun qızı Olga Bakıda onun xatirəsində birinci festivalı keçirdi. Dedi, o dirijorluq etmədi, amma birinci festivalında bu opera mütləq səslənməlidir. 2007-ci ilin dekabrında bu opera göstərildi. Rəngsan, maraqlıdır. Bax, klasik əsərləri götürək, yaradıcınızı götürək. Ümumiyyətlə, intizar sizin yaradıcınıza yeni bir mərhələ idi. Yoxsa yeni demək olmazdı buna. Hər halda orada Qarabağ mövzusu var idi, özdə çox kəskin qoymuşduz, orada dramatik bir. Yəni, mənim yadımdadır ki, insanlar sona qədər zalda oldular və ayaq üstə alqışladılar. O maraqlıdır. Yəni, intizar Frəngiz Əlizadənin yaradıcılığında yeni bir mərhələ idi mi? Yoxsa... Bilirsiniz, hər əsər opera demək olar ki, janrların ən qəlizidir. Ən qəlizidir. Bax, ona görə mən soruşmaq istəyirəm. Ən qəlizidir. Amma bizim Azərbaycan klassik musiqimiz elə operadan başlayır. Üzeyir Hacıbəyli mənim belə ən sevdiyim bəstəkardır. Və intizar operası təbii ki, bu istiqaməti davam edir. Mən belə deyərdim. Ona görə ki, Leyli Məcnun gəlir, sonra Köroğlu gəlir, sonra Sevil gəlir və mənim üçün bu operalar bir örnək idi. Amma buna baxmayaraq, təbii ki, Qarabağ mövzusu tamamilə yeni idi. Amma baxın, orada bəzi mövzular toxuşur. Necə orada inanırlar o xainə və Qıratın yanına bıraxırlar. Bəli, burada bəli. Da eyni sürət gəlir. Yəni, Azərbaycan xalqı çox sadəlövdür. O dəyişmir. Onun insana inamı, onun belə yəni geniş ürəkli olması, geniş qəlbli olması, o Seyid kişinin obrazı, əsli, bunlar hamısı... Dəqiq işlənmişdir özləmsə bəli, orada, bəli. Özdə adların da belə simvolik mənası var. Mələk, elə mələk kimi getdi, yəni belə deyək, arif, itkin... Onların hamısının mənası var. Və bu operanı mən çox böyük ilhamla yazdım. Neçə ilə yazdınız, Frəngiz xanım? Çox tez, elə bir il, heç bir ildə olmadı. Çox, 2007-ci ildə mənim o qədər səyahətlərim, o qədər konsertlər oldu, o qədər, demək olar ki, mən təyyarədə... Həm sədir olmuş burada da. Bəli, təyyarədə yazırdım bu operanı, inanın ki, belə... Orada məni heç kim zəngiləmirdi, heç kim mənlə söhbət edəmirdi, heç kim məni... Mən orada dedim, təyyarədə rahat oturub işimi görərəm. Yəni, bu qədər mən gərgin bir rejimdə işləyirdim. Bu operanın 4 dəfə müxtəlif versiyaları oldu, belə deyək, redaktəsi oldu. Deməli, rejissorlar çalışdılar, bunu bu formada, konsert forması da oldu, belə forma. Amma mən bu operanı tamamilə başqa cür görürəm. Təəssüflər olsun ki, mən hələ operanın mən görən redaktasında hələ həyata keçirə bilmək. Heç var əcnəbidirlər də? Yox, birinci bizim Cənnət Səlimova idi. Dirijor çox gözəl idi, Sankt-Peterburqdan, Arkadi Steinbuch çox gözəl dirijor idi. Sonra bilirsiniz də Bertman gəldi bir dəfə bəli, də o boydu. Orada da çox gözəl şeylər var idi, amma mən istədiyim şeyləri tam yəni eləyə bilmədim. Musiqi baxımından mən heç bəyənmədim. Ponkin dirijorluq edirdi, çox dəyişmişdi. Bəzi yəni ixtisarlar etmişdi. Özdə mən o vaxt çox xəstə idim.
Yəni yox idi şey. Və o özü öz bildiyinə görə musiqisini ixtisarlar etmişdi və düz eləməmişdi o ixtisarları. Etiraz elədiniz buna görə? İlədim, amma da gec idi. Mən balnistadan çıxanda artıq gec idi. O dedi ki, yox, da, yəni biz heç nə dəyişə bilmərik. Bilirsiniz, opera məsələsi çox çətin bir məsələdir. Və mən həmişə Leyli Məcnunu xatırlayanda deyirəm ki, Üzeyir Hacıbəyli təkcə dahi bəstəkar deyildi. O dahi insan idi ki, ətrafında nə gözəl insanları toplaya bildi və öz ideyasını. Amma biz günləri ona baxanda görürük ki, o da ideal deyil. Deyilmi? Yəni, biz indi Leyli Məcnuna ilə baxa bilərik. 20 il bundan öncə gətirirlər balaca uşaq, Firəngiz xanım nə eləmək lazımdır ki, bu Firəngiz Əlizadə olsun. Xəlimə sualı verirdim sizə. 20 il bundan öncə. Mən də düşünürdüm, belə dedim, bilirsiniz, o qədər şey lazımdır ki, mən heç bilmirəm hansından başlayayım. Yəni, təbii ki, Allahdan bir vergi olmalıdır, bunun çabası olmalıdır. Deyirəm də, bizim ailəmiz belə biz 4 uşaq idik. Hələ mənim yadıma gəlmir ki, bizim atamız, anamız bizə desin ki, otur dərsi bir hazırda. Olmuyor belə şey. Olmuyor, özünüz, öz təşəbbüsünüzlə. Əksinə bizə de, ay bala çıx bir çölə, sənə bir hava dəyilsin. Bak, bu olub. Amma bizə desin ki, gəl dərsi bir, yox idi belə şey. Özdə biz dərs belə o qədər hasandlıqla, hamın deyir, sən haçan bunu ilədin, həm musiqiyə gedirsən, mən musiqi yazıram, həm deyirəm, bilmirəm, mən, yəni elə dərsdə cavab verirdim. Artıq o dərsi mən, yəni müəllim bizə danışanda artıq mən onu, yəni demək olar ki, çözürdüm, bilirdim. Bizim məktəbimiz, unutmayaq, yəni xüsusi istedadı olan uşaqlar üçün idi. Xüsusi istedadı olan bizim uşaqlar üçün. Bizim sınıfımız belə idi. Firəngiz xanım, təşəkkür edirik belə böyük və maraqlı söhbətə görə və ümumiyyətlə, sizinlə bağlı o yaradıcılıq istiqamətləri o qədər çoxdur ki, insan elə istəyirək söhbət eləsin, amma yenə də hər dəfəsində söhbət edəndə biz Firəngiz Əlizadəni kəşf edirik. Bu da çox nadir əslində bir haldır. Minnətdarıq sizə. Təşəkkür edirəm suallarınıza görə, marağınıza görə. Çox sağ olun. Real TV-də Azərbaycanın xalq artisti, dünya şöhrətli bəstəkar professor Firəngiz Əlizadənin profili idi. Salamat qal.